Bugünkü qonağım Qadın Krizis Mərkəzinin rəhbəri Mətanət Əzizovadır. Studiyamıza xoş gəlibsiniz. Çox sağ olun. Mövzumuz isə uşaqlarla bağlıdır. Dünən bildiyiniz kimi beynəlxalq aləmdə uşaqların hüquqlarının müdafiəsi günü kimi qeyd edilirdi. Azərbaycanda uşaqların durumu necədir? Nə qədər uşaq var? Əhalinin təxminən deyirlər 30%-ə qədərini uşaqlar təşkil edir. Uşaqların ümumi sosial durumu necədir? Müsbət demək biraz çətin olacaq, amma bunu yəqin ki daha çox yaxşı olardı ki bunu bölüşdürək də bir neçə dənə etapa. Əgər ailədən söhbət gedirsə, ailədə biraz vəziyyət uşaqlar üçün çətin olur. Çünki nəyə görə ailə zorakılığı problemi artıb, boşanmaların sayı artıb və istər-istəməz bu uşaqlara təsir edir. Əgər ümumiyyətlə ictimai həyatda uşaqların vəziyyəti nisbətən yaxşı demək olar nisbətən. Çünki indi baxırıq ki, uşaqlar idmanla məşğul olurlar. Bu daha çox artıb son vaxtlar oğlanların arasında. Məktəbdə vəziyyət yenə də orada biraz problemlər var. Burada münaqişələrin müəllim və şagird arasında. Amma ümumi əgər baxsaq, tam belə müsbət demək mümkün deyil. Amma bir sıra siyasətçilər bəyanat verdilər ki, bir neçə ildən sonra Azərbaycanda oğlanların sayı sürətlə artır, qızlar azalır. Yəni bu qanunsuz abort hadisələrinin baş verməsindən bağlı. Bununla bağlı nə deyə bilərsiniz? Burada daha çox insanların arasında bir stereotip formasıdır ki, əgər ailədə oğlan uşağı yoxdursa, deməli bunu tam ailə demək mümkün deyil. Əsas da bu kişilərin arasında belə bir stereotip var. Fikirləşirlər ki, bu mənim varisim olmalıdır və s. Və mən çox vaxt deyirəm ki, bir ağac əkməyib, bir ev tikməyib, amma özünə artıq varis istəyir də. Və bu da istər-istəməz ailədə də problemlərə gəlib gətirir. Yenə də qayıdacam bu ailə zorakılığına. Son vaxtlar, bu problem çox qabardılıb və artıq beynəlxalq təşkilatlar da bunu bir problem kimi hesab edirlər ki, ailədə qadınları məcbur edirlər ki, abort etsinlər. İstər qaynana tərəfindən, istər həyat yoldaşı tərəfindən, o qədərə qədər ki, oğlan uşağı dünyaya gəlməyənə qədər. Bu da adlanır selektiv abortlar və Azərbaycanda selektiv abortların sayı artır. Çox zaman bunu dinlə bağlayırlar, amma bəlkə də cəmiyyətdə qadınların hüququ daha zəif qorunur. Bundan irəli gəlir. Çünki dövlət vəzifələridir, sonra ictimai işlərdir, lap elə jurnalistikadır, deyək ki, hakimlərdir, prokurorlardır, güc strukturlarıdır, ordudur və digər yerlərdə. Qadınlar o qədər azdır ki, ümumiyyətlə gözə gəlmir. Bəlkə də insanlar, ailələr o uşağın gələcəyindən qorxurlar ki, bu böyüyəndə qadın olacaqdır, ailədə əziləcəkdir, sosial müdafiəsi zəifdir. Məsələn, deyək ki, suya əl çatımlıq azdır, istirahətə əl çatımlığı azdır, dövlət vəzifəsinə əl çatımlığı azdır. Bu, qorxudan irəli gələn bir stereotipdir. Burada iki tərəfə baxmaq olar. Bir tərəfdən siz dediyiniz daha çox qadınlar buna belə baxırlar ki, deyir ki, mən həyatda nə görmüşəm ki, mənim qızım nə görsün və belə ailələr görmüşəm ki, deyirlər ki, tək ki qızım olmasın, o çətin həyatı mən nə yaşamışamsa, o qızım da yaşayacaq. Amma kişilər biraz ayrı cür düşünürlər. Kişilər düşünürlər ki, belə deyək, qız ikinci sort bir insandır, qıza hörmət yoxdur. Əgər dediyim kimi ailələr dağılırsa, əgər ailədə zorakılıq artırsa, qadına bir belə deyək, hörmət bugün azalırsa ailədə, o deməkdir ki, istər-istəməz kişilər də fikirləşəcək ki, qız mənə ümumiyyətlə lazım deyil. Çünki dediyim kimi ikinci sort bir insandır. Azərbaycanda ümumi uşaqla bağlı vəziyyət necədir? Çünki nikahdan kənar uşaqların sayı günbəgün artmaqdadır. Dövlət komitəsi də bunu təsdiq edir, statistikada təsdiq edir. Yəni 20 minə qədər nikahdan kənar uşaq dünyaya gəlibdir. Bunu dövlət nikahından kənardır, yoxsa dini nikahın sayı artıqdır ölkədə. Nə ilə bağlıdır bu? Burada bir neçə dənə amil var. Bir tərəfdən düzdür. Dini nikahların sayı artırılması müşahidə olunur bir tərəfdən. İkinci tərəfdən vətəndaş nikahların sayı artır. Əsas da bu gənclərin arasında. Var insanlar ki, ümumiyyətlə dini
daha üstün tuturlar nəinki rəsmi nikahı, fikirləşirlər ki, rəsmi nikah gedəcəm problem olacaq, şəxsiyyət vəsiqəmdə problem var, hansı bir rüsum ödəməliyəm, get-gələ salacaqlar. Yəni, bunlardan uzaq olmaqdan ötürü gedirlər molan yana və dini nikah bu formada, belə deyək, qurullar nikahı. Amma o birisi tərəfdən də son vaxtlar biz müşahidə edirik ki, qadınların sayı artır ki, hansılar ki, nikahdan kənar uşaq dünyaya gətirmək istəyirlər. Ailə qurmaq istəmirlər, istəmirlər ki, hansısa bir fikirləşirlər ki, kişi mənə problem gətirəcək, kişi imkan verməyəcək, mən kariyeri qurum, hansısa bir münaqişə olacaq, döyəcək və s. Bax, bu, buna görə düşünürlər ki, mən uşaq dünyaya gətirim və ikimiz də yaşayaq. Yəni, bax, bu qadınlar ki, hansılar ki, tək uşaq böyüdürlər, bax, bunlar, onların sayı artır bugün. Statistik rəqəmlərə diqqət yetirdim. Azərbaycanda 3000-dən çox uşaq 15-17 yaşındakı analardan dünyaya gəlibdir. Və eyni zamanda digər bir məsələ də var ki, bu nikahdan kənar uşaqlardan söhbət gedir və ilaxır. Amma heç bir yerdə qeydiyyatı olmayan uşaqlar da var. Bunu qulaqlarda da danışırlar. Belə şahidi də oluruq ki, uşağımıza neçə illərdir sənəd ala bilmirik və ilaxıra. Bax, bunlarla bağlı problem necə həllini tapmalıdır? Daha çox bu erkən nikahlar məsələsidir və bu artıq bir neçə ildir ki, bu problem haqqında danışılır, müxtəlif seminarlar keçirdilir və istər istəməz biz belə düşünürdük bir neçə il bundan əvvəl ki, bu problem yəqin ki, azalacaq, amma yəni, praktika göstərir ki, problem azalmır. Məsələn, bir neçə il yenə də əvvəl fikirləşirlər ki, bu dinlə asılı bir əlaqəli bir problemdir. Amma tədqiqatlar onu göstərir ki, daha çox adət-ənənə ilə əlaqədar olan bir problemdir erkən nikahlar. Siz də qeyd elədiniz ki, 15-17 yaşında deməli arasında analar, qadınlar arasında deməli doğulan uşaqlardır və bu erkən nikah problemidir. Bu problemə biz hər dəfə demişik ki, təklif də etmişik ki, ilk növbədə valideynlər cəzalandırılmalıdır ki, əgər valideyn imkan verirsə ki, onun qızı 14-15 yaşında ailə qursun, qurursa və toy deyilir, deməli bu artıq cinayət törədir. Çünki valideynin vəzifəsi və var və borcu var ki, təhsil verməyə vəzifəsi və borcu var ki, ona xoşbəxt bir, normal bir həyat verməyə və əgər bunu pozursa, deməli artıq qanuna qarşısına cavab verməlidir. Uşaqların sosial hüquqları necədir, sosial müdafiəsi necədir? Mən baxdım, yəni statistik rəqəmlərdə göstərilir ki, ölkədə cəmi 4 körpələr evi var, orada da 356 yer var, çarpayı var, 409 internat məktəbi var. Məsələn, deyək ki, uşaqların oxumağa, kitaba çıxışı çox azdır. Çünki cəmi ildə ölkədə 2,2 milyon nəşir, uşaqlar üçün nəşir həyata keçirilir. Yəni, hər 100 ailəyə 18 dənə cəmi kompüter düşür. Bax, bu sahədə vəziyyəti normallaşdırmaq üçün nə edilməlidir? Gəlin, əvvəlcə internat məsələsinə toxunaq. Məsələn, mən əgər müqayisə eləsəm 2001 və 2011-ci il artıqdırsa, məsələn, bizim mərkəz təzə açılanda o vaxtlar belə bir problem yox idi ki, ana gəlsin və öz uşağını desin ki, mən bu uşağı hara təhvil verim. Bugün isə bu problem var. Və körpələr evinə yox, daha çox internata artıq, məsələn, 5 yaşı, 6 yaşı var uşağı və düşünürlər ki, hara versinlər bu uşağı. Çünki sosial vəziyyət həqiqətən çox çətindir. Uşağı dolandırmaq, uşağa təhsil vermək, uşağa normal, adi bir qida verməkdə əsas da tənha qadınlar üçün çətindir, ona görə internata verirlər. Statistikada siz özünüz bütün rəqəmləri qeyd elədiniz, həqiqətən də vəziyyət elədi. Əgər bugün məktəb normal bir təhsil vermirsə və bugün əgər uşaqlar məktəbdə rüşvət verirlərsə, əgər bugün məktəbdən kənar müəllim tutmalıdırlar ki, bilik almaqdan ötürü, yəni bu adi bir yəni göstəricidir ki, vəziyyət nədir? Çətindir. Uşaqların müavinətləri necədir? Məsələn, deyək ki, mən müstəqil tədqiqat mərkəzlərinin məlumatlarına baxdım. Bir uşağın minimum istehlak zənbili ayda 200 manat təxminən təşkil edir. Amma əmək haqqıları, minimum əmək haqqıları 85 manatdır. Uşaqlara, deyəsən, müavinətlər 75 manata qədərdir. Belə olan halda
Ölkədə məsələn də ən çox ailələr 35%-a qədər ailələrin 2 uşağı var. Hı-hı. 13%-dən yuxarı ailələrin 4 və daha çox uşaqları var. Bunlar uşaqlarını necə qidalandıra bilər? Ah, çox ailə var ki, ümumiyyətlə belə deyək, nə meyvəsini, nə həkimi aparması və yaxud da ki, normal geyindirməsi, yəni bu böyük bir problem kimi düşür. Elementar məhkəməyə müraciət edəndə də aliment kəsiləndə hansısa bir kiçik bir məbləğ tutulur. Ona görə də son vaxtlar qadınlar məcburdurlar hansısa bir əlavə bir işə getsinlər və yaxud da ki uşaqların arasında hansısa xəstəliklərin yayılması və yaxud da ki yenə də götürək uşaq ölümünün artırılması. Bax bu böyük bir problem kimi maddiyyat tərəfindən, sosial vəziyyəti tərəfindən pis oldu bu üçün. Çox sağ olun studiyamıza gəldiyinizə görə evet. Təşəkkür edirəm. Bugünkü qonağım Qadın Krizis Mərkəzinin rəhbəri Mətanət Əzizova idi. Sağ olun.